Tariximizin qanlı və şanlı səhifəsi 20 yanvar hadisələrinin 34-cü il dönümü ilə əlaqədar Azərbaycan Dövlət Akademik Filarmoniyasında da tədbir keçirildi. Bədii rəhbər və baş dirijor, əməkdar artist Fuad İbrahimovun rəhbərliyi ilə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri, xalq artisti Gülbacı İmanovanın bədii rəhbəri olduğu Azərbaycan Dövlət Xor Kapellası çıxış etdi. Konsert proqramında dahi Alman bəstəkarı Johannes Brahms'ın Alman rekviyemi səsləndi. Brahms'ın rekviyemi əlbəttə ümumbəşər bir mövzuya həsr olunubdur. Rekviyem bu faciədir, bu ölümdür. Eyni zamanda büyük əsərlər, klassik əsərlər, büyük dükalar tərəfindən ərsiyə gətirilən əsərlərdə büyük bir məzmun, həmin o ümumbəşər kədəri, amma işıqlı bir əhatədə, işıqlı bir səpkidə təqdim olunur. Brahms 1865-ci ildə anasının ölümündən az sonra bu əsər üzərində işləməyə başlayıb. Alman rekviyemini çox əvvəllər yazan Schubert'dən fərqli olaraq, Brahms kanonik latın mətninin Almanca tərcüməsinə müraciət etməyib. Əvəzində Luther'ın tərcümə etdiyi müqəddəs kitabın müxtəlif fraqmentlərindən bəhrələnib. Əsər dini mənsubiyyətindən asılı olmayaraq, hər bir insanın ehtiyac duyduğu təsəlli haqqındadır. Brahms'ın belə bir ciddə əsərini ifa eləmək əlbəttə özü böyük bir məsuliyyət, özü böyük bir qürurdur. Əsər özü 7 hissədən ibarətdir. Çox ciddi və çox məsuliyyətli bir tədbirdir bu bizim üçün, mənim üçün. İlk növbədə bu bizim şəhidlərimizin əziz xatirəsinə həsr olunur. Onu da qeyd edək ki, musiqili gecənin salistləri əməkdar artist Anton Ferstand və Respublika və Beynəlxalq Müsabiqələr laureatı Fatimə Cəfərzadə idi. Həmdə xanım Ağayeva, Seymur Novruzov, Kamran İsayev, Mədəniyyət xəbərləri.